Yaxın vaxtlarda lisenziyalar və icazələr portalı istifadəyə veriləcək. Sahibkarlıq fəaliyyətinin həyata keçirilməsi üçün tələb olunan sənədlərin elektron qaydada verilməsini təmin edən portalın təqdimatı keçirilib. Özəl bölmənin inkişafı ölkə başçısının rəhbərliyi ilə həyata keçirilən uğurlu iqtisadi siyasətin prioritet istiqamətlərindən biridir. Reallaşdırılan islahatların tərkib hissəsi olaraq lisenziya tələb olunan fəaliyyət növlərinin sayı 59-dan 37-yə, icazələrin sayı isə 4 dəfə azaldılaraq 86-ya indirilib. Sahibkarlıq fəaliyyətinin həyata keçirilməsi üçün verilən sənədlərə görə ödənilən dövlət rüsumunun məbləğləri təxminən 2 dəfə, regionlar üzrə 4 dəfə azaldılıb. Lisenziyaların verilməsi üçün tələb olunan müddət azaldılıb, prosedurlar sadələşdirilib. Bu barədə lisenziyaların və icazələrin elektron qaydada verilməsini təmin edən portalın təqdimatında İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov bildirdi. 2015-ci il noyabr ayının 2-sindən etibarən dövlət təhlükəsizliyi sahəsində verilən lisenziyalar istisna olmaqla digər bütün lisenziyalar İqtisadiyyat Nazirliyi tərəfindən asan xidmət mərkəzlərində verilməyə başlanılmışdır. Bugünə qədər 4832 lisenziya verilmişdir sahibkarlarımıza ki, bunun da 50%-dən artığı yeni lisenziyalardır. Digər lisenziyalar isə həmin fərmanın qüvvəyə mindiyi tarixdə qüvvədə olan lisenziyaların sahibkarlıq subyektlərinin müraciəti əsasında müddətsiz edilmiş lisenziyalardır. Nazir müavini lisenziyalar və icazələr portalının hazırlandığını da diqqətindən çatdırdı, portalın məqsədləri barədə məlumat verdi. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov son illər dövlət xidmətlərinin göstərilməsi sayəsində geniş miqyaslı islahatların həyata keçirildiyini və dünyada Azərbaycan brendi kimi tanınan asan xidmətin dövlət və özəl xidmətlərin vahid məkanla vətəndaşlara çatdırılması sayəsində uğurlu təcrübəni vurğuladı. İqtisadiyyat Nazirliyinin lisenziyalaşdırma və sahibkarlara xidmətlərin göstərilməsi şöbəsinin müdiri İlqar Poladov isə portalın funksiyaları, lisenziyaların və icazələrin elektron qaydada verilməsi prosedurları barədə məlumat verdi. Tədbirdə çıxış edənlər müasir texnologiyaları tətbiq etməklə lisenziya və icazələrin elektron qaydada verilməsinin sahibkarların işini daha da asanlaşdıracağını, əlavə vaxt itkisinin qarşısını alacağını qeyd etdilər. Qısaca bildirim ki, bizim firma hərbi, telekommunikasiya və xüsusi təyinatlı dövlət obyektlərinin tikintisi ixtisaslaşıb və onu söyləyim ki, yəni məsələn biz Xəzər dənizinin təhlükəsini təmin etmək üçün bütün adalarda Xəzər sahili boyunca radar sistemləri tikmişik ki, Xəzər dənizi bu radarların köməyi ilə nəzarətdə saxlanılır və informasiyalar hərbi qurumlara ötürülür. İndiki hazırda da TANAP layihəsi ilə Azərbaycan qazının Avropaya ixracında telekommunikasiya və elektrik işləri üzrə həm Azərbaycanda, həm Türkiyə, həm Gürcüstan ərazisində işlər görürük. Lisenziya ilə bağlı. Yəni bizim firma qanunvericilik çərçivəsində işləməkə üstünlük verən bir firmadır və lisenziyada çox önəm veririk. Yəni biz lisenziya hesab edirik ki, əgər şirkətin lisenziyası varsa, bu deməkdir ki, bu şirkət keyfiyyətlə işləyən, yəni müvafiq maddi texniki bazaya və müvafiq kadr potensialına malik olan bir şirkətdir. Və ona görə biz lisenziyanı almaqda həmişə maraqlı olmuşuq. Bir 7-8 il bundan öncəyə qayıdardıqsa, yəni prezidentin fərmanı var idi, lisenziya verilməz gecikirdi. Biz müraciət etdik Fövqəladə Hallar Nazirliyinə çox böyük çətinliklə, yəni dəridən qabuqdan çıxmaqla bu lisenziyanı aldıq. Ancaq 5 il keçdi, lisenziya artıq biz yenidən müraciət etməli olduq. Bu zaman asan xidmət vasitəsilə verilirdi. Həqiqətən mən özüm də inanmırdım ki, bizim lisenziya almaq prosesimiz bu qədər sadə olacaq və uyğun olacaq. Yəni müraciət etdikdən sonra bizim təbii ki, maşın mexanizm, istehsal bazamız, özümüzün mülkiyyətində olan ofisimiz var. Hər bir şeyi biz müvafiq quruma, yəni İqtisadiyyat Nazirliyinə və Fövqəladə Hallar Nazirliyinə təqdim etdik, göstərdik, nümayiş etdirdik və nəinki heç bir iradə almadıq. Əksinə, nazirliklərdən təşəkkür aldıq ki, bu sənədləşmə yüksək səviyyədə olub və müvafiq göstərə bildik. Yəni, bu inqilabi bir dəyişikliyidir. Buna görə bu cür lisenziyanın verilməsi ümumiyyətlə cənab prezidentin fəaliyyətində bu sahibkarlığın inkişafı yolunda əngəllərin götürülməsi yolunda deyək ki, ilk addımlardan biriydi. Sonrakı proseslərdə gördük ki, biz sahibkarlığın inkişafı yolunda bir çox əngəllər aradan çıxdı. Bax, elə hamınız sahibkarlar təsdiq edə bilərlər ki, yəni yoxlamanın deyək ki, qadağan olunması növbəti 2 ilə artırıldı. Biz nə baş verirdi? Biz təbii ki, düzgün işləyən sahibkar yoxlamadan qorxmur, amma yoxlayıcı organlar bizim o qədər vaxtımızı alırdı ki, biz öz biznesimizdən də kənar qalırdı.
qalırdıq, pul qazana bilmirdik. Təbii ki, vergi də az verirdik. Yəni, bu yoxlamaların bir iqtisadi səmərəsi yox idi. Cənab Prezident də bunu çox gözəl duyaraq, yoxlamanı əvvəlki dövrdə 2 il indi isə 3 ilə qadağan elədi və biz bir rahat deyək ki, nəfəs almaq imkanına malik olduq, öz işimizə konsentrasiya olmaq imkanına malik olduq. Bugün baxdıqda deyək ki, gömrük sahəsindəki islahatlar, vergi sahəsində islahatlar həqiqətən bir inqilabı dəyişdilərdir. Yəni, gömrükdə artıq bir yeganə meyyar var, malını düzgün bəyan et, bütün vergiləri, gömrük rüsumlarını ödə və heç kimsənə əngəl törəkmədən gətirdiyi malı ixal, ixrac əməliyyatı eləyə bilirsən və yaxud vergi sahəsində şəffaflığı götürək, deyək ki, yerli istehsalın stimullaşdırılması və yaxud deyək ki, ixracın, investisiyanın təşviqi, buna dövlət dəstəyi, yəni belə bir kartina ortaya çıxır. Dövlət sahibkara imkan yaradır, sahibkardan fəallıq tələb olunur və öz bilisini inkişaf etdirmək üçün imkanlar yaradır. Çıxışımın sonunda bir məsələyə də toxunmaq istəyirəm. Yəni, bu icra orqanı olaraq, Azərbaycanda bir icra orqanı var ki, sahibkar onun qapısını döyüb, ondan kömək istəyir və bu kömək də həll olur. Bu, İqtisadiyyat Nazirliyidir. Yəni, bu iş üçün də biz onlara təşəkkür edirik və İqtisadiyyat Nazirliyinin həm əməkdaşlarına, həm rəhbərliyinə bu yollarında onlara fəaliyyətinin davamını arzuluyuruq. Düşünürəm ki, məhz birlikdə sahibkar-dövlət münasibətləri koordinasiya olaraq birlikdə irəli gedərək qeyri-neft sektorlarının sahibkarlığının inkişafına biz gələcəkdə də uğurla davam edəcəyik. Diqqətinizə görə təşəkkür edirəm. Sonda lisenziya və icazə verən qurumların nümayəndələrinin və sahibkarların sualları cavablandırıldı. Bugün biz lisenziyalar və icazələr portalının təqdimatını gördük. Yəni, bu tədbir deyək ki, lisenziya verilmə prosesini sadələşdirmək, daha da şəffaf etmək yolunda Respublika Prezidentinin yeritdiyi siyasətin bir nümunəsi olaraq sahibkarlara təqdim edildi. Düşünürəm ki, biz lisenziyanı daha asan, daha elektron şəkildə əldə etmək imkanını əldə edəcək. Ümumiyyətlə, Respublika Prezidentinin sahibkarlığın inkişafı yolunda yeritdiyi strateji bu tədbirlərin davamıdır.